Hörmətli və dəyərli YouTube izləyicilərimiz. Deməli bizdə bu hal-hazırda Electrolux kombisidir. Bu Electrolux kombisi 6 su axıftı, sürüyü baltı. Sürüyü baltı və məndə bir dənə Electrolux kombisi var. Və mən bunu yenisi ilə əvəz eləyib altını təzə yığacağam. Və yığdıqca da sizə izah edəcəm, göstərəcəm necə açılır, sökülür, yığılır. Demək olar ki, kombi çox rahat gündədir. Və biz bunu yenisi ilə detallarını əvəz edəcəm. Hal-hazırda baxın, görün, təmiz. Baxmayıblar, su buraxıqdır, buralar hamısı çürüyüb tökülüb. Hamısı. Bizdə olan detallarla bunun hamısının yenisini əvəz edəcək. Çox gözəl kombidir. Həm də qaza işləyən kombidir. Keşinjordur. Bu üç yollu vanna motorudur. Üç yollu vanna motoru ştoku basır. Atapla ilə yandırır, verir isti suyu. İsti suyu bağladın, qala çəkir ştok. Verir atakını. Bu onun qaz varfıdır. Qaz varfı 220 ilə işləyir. Suyu açanda qazı buraxır. Suyu bağlayanda su da dayanır. Bağlayır öz klapan. Bir də ki, atakın sistemini atanda başlayır özü avtomatik 220 ilə işləyir. Heç vaxtı bunun içindən qazı buraxmır. Bax. Necə ki buna tok verib açmır klapanı. Tok verəndə açır. Gördüyünüz kimi istə-istə sökürük kombini. Açılmayan hissələrini pas açan burada antipasını qoyur ki açılsın. Gördüyünüz kimi yavaş yavaş kombini yığırıq yerinə. Alt hissəsini çıxartdıq. Yenisi ilə əvəz elədik. Köhnəsi də buradadır. Çürüyüb tökülüb. İndi yığırıq yerinə kombini. Hissələrini yavaş yavaş yığırıq yerinə. Burada motorun krişkası da xarab idi. Gördüyünüz kimi motorun krişkası bərbat gündədir. Qışda marozda donub partlayır. Görürsünüz? Bunu yenisi ilə əvəz elədim. Bunun pompası da partlayıbdır. Pompanı da yenisi ilə əvəz eləyəcəyik. Almışıq. Hissə-hissə çəkib sizə göstərəcəm. Demək olar ki, qaz valfını dəyişdik. Qaz valfını dəyişik, sinjorun zadını bağladıq yerinə.
Qaz vayfını taxırıq yerinə. Çox şeyinə təzələdik. Təzə kimi olur. Bu davlenə dastikidir. Suyun təzyiqi görsədən dastikdir. Yəni suyun 1.5 olanda görsədir ki, su 1.5-dir. 1.5. Deməli bu 3 yollu vanna motorudur. İndi taxırıq yerinə. Deməli qaldı fan. Fanı da indi açıq təmizləyək. Yox. Tərtəmiz eləyək. Deməli indi fanı təmizləyirik. Çox işlərini gördük kombinə. Kamerası tertemiz. Fanın da problemi var. Fanın açış temizliği. Tezeliğe. Fanın rolu, fanın rolu. Odur ki, içərdəki alovu yanma kamerasında olan alovu sorub çölə çıxarsın. Yəni bu tutulanda bu kombilərdə E3 yazır. Fan tutulanda E3 yazır. Biz yeni motor gətirdik. Bu bunun köhnə motorudur. Köhnə motordur. Köhnə motorunu yeni motorla əvəz edirik. Bu motor radiatorlarda olan suyu devrilətdirir. Çox ola bilir ki, bu isti suya dağıtdır. Bu isti suya aiddir. İki eşəncörlərdə isti suya aiddir. Amma bir eşəncörlərdə yox. Keçən zəvər mən yığdığım kombi Electrolux 32-li idi. Bu kombi isə əgər videolarımızda izləyirsinizsə bu video bu kombisə 24'lükdür. İndi inşallah yığaq baxaq. Biz dəyişdik bunların motorunu dəyişdik pompasına. Görürsüz burada 3 deyil 2 3. Bu bunun sürətidir. Fırlanma sürətidir. 1'e koyanda 75'dir, 3'e koyanda 95'dir. Orijinal Grundfos motordur. Orijinal. Üstünde gelen motorlar onu Grundfos. Grundfos orijinal. İnternette de girip bakabilirsin.
Deməli, biz indi kodluyuruq kombinə görək. İşləyir yoxsa yox? Kombi işləyir hal-hazırda. Bırakın yeri yoxdur. Gaz olsa kombi işliyorlar.